Həqiqətən bizim xalqın diyaloqa çox ehtiyacı var. Çünki bizim xalq diyaloqdan anlamır. Yəni normal danışıq mümkün deyil bizim xalqla. Adicə piyada xəttindən yol hərəkəti keçərkən sürücülərin adamı təhqir etməsi. Sən normal diyaloq qura bilmirlər. Yəni bizim xalqın diyaloqa, danışıq mədəniyyətinə çox ehtiyacı var. Var olursun hamının. Kimin dərdi, problemi var, onların da diyaloqa ehtiyacı var. Show biznes aləmindən başqa demək olar hər kəs. Vəzifədə olan necə deyərlər, məmurların belə gənclərlə da ən azından gündə görə bilmədikləri insanlarla da diyaloqa ehtiyacı var. Mən belə düşünürəm. Yaşayışımız da əladır. Necə deyim sənə? Hamısının bir-birinə münasibəti də yaxşıdır. Tək yerə belə geçsin. Prinsipimizə də ki, can qurbandır. Onun söhbəti yox. Diyaloqa bir-birini başa düşməyən adamların zor yolu ilə yox, yaxşı münasibət qurmaqla, diyaloqla məsələlərini həll etməyə ehtiyacı var. Futbolçularla baş məşqçilərin. Mənim fikrimcə. Müəllimlərlə tələbələrin, dekanlarla tələbələrin, rektorlarla tələbələrin. Ümumiyyətlə, yəni böyük yerlərinin orta təbəqələrin diyaloqları asanlaşsaydı daha yaxşı olar. Məncə sosial cəmiyyətdə yaşayan hər bir insanın diyaloqa ehtiyacı var.